Deyirəm ki, bu solmazın qabiliyyətinə bax, hey. Sən xalasan, hey. Xala ana yarısıdır. Bir belə də olsun, onda xala qayğısı yox deyə. Burada başçısı qızının həyatı həll olunur. Durdu, çıxdı, getdi. Həyatım həll olunur. Başa düşmədim. Yanda elə demirəm, amma hər halda bu balaca məsələ deyil də. Yəqin o sizin qədər böyütmür də məsələni. Böyük məsələ deyil, Sevil. Bilmirəm nədir. Harada qaldı bu həkim? Xoş gəlmişsiniz. Necəsiniz, Sevil xanım? Çox sağ olun, təşəkkür edirəm. Cavablar yaxşı çıxsa, doktor, biz də yaxşı olacaq. Anasısınız? Qaynanasıyam. Hə, başa düşdüm. Çıxdı cavablar. Hə, Solmaz xanım xahiş elədi ki, cavabları tez çıxardıq. Çox sağ olun. Necədir, nə oldu, necə çıxdı? Əvvəla onu deyim ki, hər şey Allahın əlindədir. Cavablar necə olursa olsun. Olmayacaq. Olmayacaq, bilirdim də, bilirdim. Biraz sakit olun, xanım. Narahat olmayın. Olmayacaq. Olmağına olacaq, amma təəssüf ki, analizlərin cavabı o qədər də ürək açan deyil. Siz hamilə qala bilərsiniz. Amma həyatınız üçün bu çox risklidir. Xala nə deyirdi sən? Deyirdi, düzələ bilərsən də, hə? Deyir deyə deməyin, amma düzü mən inanmırdım. İnanmırdın, amma gizlin hərəkətlər edirdin, hə? Xalam gildə vəziyyət o qədər pis idi ki, yəni tək məşğuliyyətim buydu. Bütün gün otaqda idim, mən də fokuslanmışdım hərəkətlərə, hərəkət elətdirməyə çalışırdım ancaq. Bağışla məni. Bağışla ki, sözüm üstündə dura bilmədim. Keçdi day, danışmayaq bu barədə. Gəldi xala. Gəlsin xala, görək nə deyir. Sevinəcək yəqin o da. Thank you.
Sen burada ne işin var? O sualı ben sana verim Meryem. Özde başkadır. Senin ne işin var burada? Kim deyip sen buranın yerini? Hı? Elə bir ki birinci sualı ben verdim. Sabah veriyorum. Yine sen ne öz başınalık ediyorsan, ey Tural? Belə lazımıydı da Ayba. İndi bir de mənə de görürüm, sənə kim deyip buranın yerini? Ha, biz seninle ne danıştık? Ha? Ne danıştık? Ha? Sen öz doğrularım dedin, ben de öz doğrumu edirəm de. Ne daxil var ki? Xahiş edirəm, dava eləməyin de. Mənə narahat olmasın. Dayan görüm, indi sən neynəməyə çalışırsan? Ne vaxta kadar gizlədəcəksən ha bunu? Güya yüzə çıxmayacaq ha? Ben bir şey zat gizlətmirəm. Ben gizləsəydim, sənin xəbərin heç olmazdı. Aa, deməli belə rahatdır da sizə ha? Birincisi cəm halda danışma. Mən mələyə demişəm ki burada qalsın. Niyə axı? Çünki belə lazımdır. Yenə deyir belə lazımdır. Xeyr, belə lazım deyil. Səni özün də yaxşı bilirsən ki belə lazım deyil. Səhvdir. Nəysə də uzatma. Uzatma, gələrəm evdə danışarıq. Elə danışan idin evdə danışardın da. Dedim gələrəm evdə danışarıq da. Sualıma indi cavab ver. Tural. Məleysə narahat olma. Gözə mən səni otağa aparım da. Gördün. Gördün de. Ben demiştim de. Ama hamile kalabilirim de. Düzdür. Yine deyirəm. Hamile kalmağa kalabilirsiniz. Ama doğuşdan sonra uşaq üçün de, ana üçün de bu çok risklidir. Bilirsiniz, en yaxşı halda ikisinden biri sağ kalacak. Sevil xanım, bu riske gitmeye değmez. İndi belə çıxır ki, heç vaxt uşaq olmayacaq da, hə? Yox, yenə deyirəm xanım, bu bir ehtimaldır. İnsanlar var ki, gəlir, uşağını da dünyaya gətirir, özü də sağ qalır. Amma bu, mində bir olur. Çox təəssüf ki, biz nəticələr çoxluq təşkil edir. Hey, bu da bizim bəxtimizdir, bəxtimizə bax da. Yenə də Allahdan ümid üzmək olmaz. Biraz səbir eləyək, hələ təzədir. Ən azı bir il sonra yenə analiz verər, cavablara baxarıq. Sevil xanım, ən az risklə necə uşaq sahibi olmağınız üçün də araşdırarıq. Biz zamanla bu riskin azalma ehtimalı var. Ola bilər, ola bilər, amma mən %100 bir söz deyə bilmərəm. Ancaq ehtimalları deyə bilərik. Hələ çox təzədir. Siz nə vaxtdan evlisiniz? 3-4 aydır. 3-4 ay? Hələ çox təzədir. Niyə belə tələsirsiniz? Biz tələsmirik. Oğlum uşaq istəyir. Əslində, biz bir il gözləyə bilərik. O da hələ olsa. Üzülü sayın. Mən biraz hava alacağım. Yazıq oğlum, bədbəxt oğlum. Neynirsən, Tahir mələyi görüb? Niyə istənəməyəcəm, neynəyəcəm? Sadəcə görmək istəyirəm. Göy görsən, nə olacaq ki? Əsəbləşəcəksən. Niyə əsəbləşmə, abala? Mən daha əsəbi zat deyiləm. Niyə eləmişəmsin, mən özüm eləmişəm. Mənim günahımda. Ayşə, bax bunu bilirsənsə, onda rahat bıraq da qızı. Mən halallıq almaq istəyirəm, Hikmət. Vicdan azabı mənə dağıdır. Qız mənə görə iflic qalıb. Bax, Tahir. Məncə hər şey düzəlmişkən, sən də unut getsin. Sən yaxşı bilirsən, da? O qıza bütün zərbələri sən vurmuşsan. Görmək istəyirəm, Hikmət. Amma sən onun qarşısına çıxmasan yaxşıdır. Niyə?
İstəyirəm görsün ki, məndən daha ona ziyan gəlməz. Məncə sən getmə. Mələyə yaxınlaşsan, sonra polislər tuta bilər. Bilirəm, iyi bilirəm. Amma o şikayət eləməsi məni heç kim tutmaz. Niyə eləməsin, nə tayir? Niyə eləməsin? Eləyəcək. Məncə sən uzaq dur da, incitmə qızı. İstəyirəm bilsin ki, məndən ona ziyan gəlməz. Dilara, nə olar bəki sən danışasın ona? Yox, Tahir, incimə, mən ondan danışa bilmərəm. Həm də ki, o heç telefonda işlədə bilmir axı, hərəkət eləyə bilmir. Tahir, bax, qızdan uzaq dursan yaxşıdır, həqiqətən. Həm sənin üçün yaxşıdır, həm də qız üçün. Yaxşı? Yaxşı. Elə olsun. Amma doğrudan bir şey eləməyəcəkdim. Bilirəm, narazım. Məncə bağlayı söhbəti. Həm öz yaralı, həm də onun yarasını təzələmə. Oğlum, niyə belə edirsən, Ehsan? Neyirəm mən? Hı? Bax, bu nə hərəkət deyirsən? Qıza ayrıca ev tutmaq nədir? Pis bir şey eləyir, hə? Aparıb atmışsınız qızı xalası ilə. Yəni, nə bilməyim, mən də 3 aydır içərdəyəm, bir dəfə o qızdan maraqlanmamışsınız. Siz nətər adamsınız, siz bir damız vicdanınız yoxdur. Hə, dayan görəmə, bizim başımız sizə qarışmışdı da. Bir tərəfdən Tahir, o biri tərəfdən Sevil, bu yandan da sən. Nə də, biz kefdə olmuşuq. Amma bizdən də betər vəziyyətdə olan o qız idi. Başa düşdün, amma bir dəfə maraqlanmamışsan ondan. Nə bax. Xalası gildən də, yad yerdə döyül ki. Həb, nə ilə xala gilə. Başa düşdün, sən bir dəfə o kişidən üzbəyəz oturub danışmışsan sən. Sən bilsən o qız orada nə qədər əziyyət çəkirdi, hə? Sən bilmirsən, mən biləm amma. Bundan sonra da mən o qızı ora aparmayacaq. Başa düşdünüz? Hə, biraz vicdanınız olsun. Hə, mən Allahın da olsun şok olmamı hissə baxandı ya. Siz nətər adamsınız? Vay, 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 vay. Deyirsən yana biz vicdansızı? Vicdansız deyirsən, amma vicdansız hərəkətlər edirsən. Hə, bəri bax görüm, gətirdin, qoydun bura, ha? Nə oldu? Vicdanın rahat oldu səni? Yox, Aypə, yox. O qız ayağa qalxmamış, mənim vicdanım təmiz olmayacaq. Başa düşdün? Amma sizin də biraz insafınız olsa, yaxşı olar. Tural, özünə qarşı dürüst ol, bala. Sən bana düzünü denə. Doğrudan o qızı niyə gətirmişsən bura? Mənim daha sənə sözüm yoxdur. Mən sənə hansı dil dediyim ki, mənim heç bir pis niyyətim, başqa məqsədim yoxdur. Sən nətər adamsan, sən mənə inanmırsan buradan bura. Elə görünmür də. Nə vaxt gətirirsən onu? Dünə? Bugündən də bu evdən çıxmırsan. Eşidirsən məni. Mən özümə qarşı da, sizə qarşı da həmişə dürüst olmuşam. Başa düşdün? Amma sən özümə qarşı belə dürüst deyirsən, ha, biləsən. Bax, sağa deyirəm. Bunun axırı yaxşı bitməyəcək. Tahir xəbər tutsa, lap pis olacaq. Nə olacaq? Hə? Niyə niyəcək? Tahir bundan artıq niyə niyəcək? Hə? Hay bala, onun burada qalmağı yaxşı deyil. Sən gərək ona aparardın xalası gilə, qoy orada qalsın. Özü də bir dəfəlik əlaqəni kəsməliydin bununla. Sən başa düşmürsən, o qız özünü idarə edə bilsə, deyərəm hə. Amma adam özünü idarə edə bilmir də. Mən də onu aparıb necə atdım oraya, hə? Sən vicdanın yoxdur, mən sən tanımamışam da, onu da beləsin. Ay bala, öz doğma qohumlarıdır da. Hə, dedim də sən. Başa düşdün, nə mənim ağzı mərdi başdırsa, neysə nəyə? Deyirəm, normal adam deyirlər də onlar. O kişi normal adam deyil, mən o qızı oraya aparan deyiləm. Başa düşdünsə də qutardıq, mən o qızı oraya aparmayacaq. Nə vaxt ayağa durur, onda apararam. Başa düşdün məni? Elə qız da yavaş-yavaş hərəkət eləməyə başlayıb. İnşallah ayağa durar, apararam. Nə? Hə. Mən nə deyirəm? Allah eləsin, tək ayağa qalsın. Hə, inşallah ayağa qalsın, narahat olma. Ağlıma da belə pis bir şeylər gətirməyə, biraz mənə güvən. Yaxşı, mən biləm neynirəm. Bunu bildik, söhbəti başa düşdük. Sənə sualıma cavab verdim. İndi sən mənim sualıma cavab ver. Bu evin yerini kim deyib sənə? Aşkın nə dəxli var? Dəxli çoxdur. Kim deyib? Xala deyib? Hə?
Salam. Ay Sevil, qurban olum. Ağlamaqla olmur, he. Dur, sakitləş də biraz daha. Niyə də? Niyə mən? Niyə bunlar hamısı mənim başıma gəlir? Onsuz da illərdə uşaq həsrətində yaşamışam da indi də. Bu. Sevil qızım, oğlanla ölənə çarə yoxdur da, bu atalar misalıdır. Biraz sakitləş. Həyatımda ilk dəfə idi, ilk dəfə idi özümü qadın kimi xoşbəxt hiss eləyirdim. Elə bir mənə xoşbəxt olmaq günahdır, haramdır. Olan oldu da qızım. Olan oldu. Həm də ki, Allahdan ümid kəsilməz, görsən həkim də elə dedi. Dur, gedək. Mən bunu hikmətə necə deyəcəm? Necə deyim mən bunu hikmətə? Necə? Hə, bax, ən çətini də odur. Hikmət özü də necə uşaq sevəndi. Bilmirəm. Bilmirəm, nə edeyim. Mən nifrət edirəm yaşamağa da. Yaxşı. Hər şeydə bezmişəm, o qədər bezmişəm, nə qədər olar. Yaxşı da, Sevil, belə şeylər danışma da, nə olar? Danışma belə şeylər. Yoxum, həyatda ən çox istədiyim şey uşaqdır. Niyə vermir Allah onu mənə? Niyə? Ay, bala. Ay, qızım, oldu da da. Nəysə oldu, dur gedək, dur. Gitmək istəmirəm mən. Sevil, burada oturacaq. Dur gedək, xəstəxanadan çıxaq. Evdə nə qərar veririk, verək də. Hikmət çox pis olacaq axı. İstəsir edir Hikmətə. Hə? Pis olacaq, çox pis olacaq Hikmət. Nəysə, dur, dur, gedək, çıxaq bu xəstəxanadan. Of, bezmişəm. Bezmişəm. Nəysə, dur, dur, görün. Bezmişəm. Dur, ayağa seveyim. Dur, qalx ayağa. Dur, bizim. Dur, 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 gedək, çıxaq bu xəstəxanadan. Nə olub burada? Amma mən səndən xahiş elədim, xahiş elədim. Niyə demirsən papaya, bax yeri? Nəyi? Mən sənə demirəm ki, solmaz deməyi. Sən mənə heç deməmişsən ki. Bəs sən haradan bilirsən buranı? Əş, nə dəxli var onun? Əş, çox dəxli var da, dedim də. Buranı heç kim bilmir məndən başqa. Sən haradan bilirsən, güdürsən məni. Ha, işim gücüm qutarmış da. İşim gücüm qutarıb səni güdürəm. Başa düşmədi mi? Nə olub burada? Sən məni niyə çağırmırsan bura? Mələk əlini hərəkət elətdirə bilir. Ona görə çağırdım ki, bəkəm bir şey deyəsən. Mələk? Haradadır ki, mələk? Buradadır. Gedib bura gətirmişəm. Nə yaxşı oldu. İndi haradadır? Otaqdadır. Hə, Allah, yaxşı. Mən mələyi görmək istəyirəm. Hə. 3 aydı niyə yeyib görmək istəmişsin? Tural, mən mələyin harada olduğunu bilmirdim. Amızında bomba-bomba bəhanələr var, ha. Görmək istəsən, gəlib görə bilməzdin də, güya. Nəysə xala, nəysə. Get, otaqdadır. İndi mənim sualıma cavab ver, görüm. Buranın yerini sənə kim deyib? Dayan, görüm. İndi məsələmiz budur, öyle. Ha, mənim məsələm budur. Sən bir dənə mənim sualıma cavab ver, mənim üçün çox maraqlıdır bu. Buranın yerini deyirəm ki, bir dənə mən biləm. Başa düşdün? Xala sənə deməyibsə, kim deyib sənə? Ha? Sən madənə görüm, qızı bura niyə gətirmişsən, onu denən hələ. Ha, mən nə deyirəm, sən nə deyirsən? Ha?
adam tutturmuştum. İndi rahatlaştın mı? Neyse Alpa, neyse. Ben o sahır vaxta senden dayanmadan dalaşıram. İndi dalaşmak istemiyorum. Evde gelirim, danışarıq. Lazım olur, orada dalaşarıq senden. Bence de. Neyse, indi xahiş edelim, senden çıx git. Akşam gelersen danışarıq. Sənə güvənirəm, ha, Ekber. Yaxşı, narahat olun. Bax, bu işi də yaratmasam, ondan sonra məndən incimə. Bildim də, həll eləyəcəm, narahat olma. Bizə bu iş həll olsaydı. Çıxıb gelirsən? Sən, sənə deyilənləri elə burnunu hər yerə soxma da, yaxşı? Eho, ona görə demirəm. Bilirəm də nəyə görə deyirsən. Qorxma, səni yarı yolda qoyub gedən deyiləm. Bir dənə bu Dilarə məsələsi də həll olunsaydı. Əkbər, biraz diri olsan, alınar da o da. Hazır ayrılıblar. Tural da uzaqlaşdırmışam. İndi neyiniyim, qızı gedim götürüm, gətirim qoyum sənin ucuna. Xədir, deyirsən, prosto bilmirəm də nə tər eləyim, necə eləyim ki, bu iş alınsın. Düzələr, Əkbər, düzələr. Necə deyirlər? Ən son ölən ümidlər. Ölür də, yəni ölməsəydi, yenə bir şey fikirləşmək olardı. Hazır mənə gözləyirsən, hə? Hə, Tahir, gəl. Ha, mən də səhərdə oturmuşam orada, elə bilirəm, papa getməyib. Gələrdim, doğru? Yox, problem yoxdur. Gedək? Ha, gedək. Tahir oldu da. Ha? Yəni, saxla, zəhmət olmasan. Tahir, qaqaş, sən Dilarənin yanına belə tez-tez gəyib gəlirsən. Biraz ağıllı ol da, qaqaş. Yaxşı, ağıllı ol biraz. Nə? Deyirəm ki, biraz, yəni, gedirsən, gəlirsən, biraz ağılla, abırlı həyalı, bir də nəsə çaşarsan. Nə deyirsən, nəsən? Əkbər, Tahir Dilarənin dostudur. Nə danışırsın? Ədə bilirəm, ə dostudur. Biz yəni, çox görmüşük də oğlandan qızın dostluğunuz adını. Mənim istəyirəm ki, yəni, biraz yəni, ehtiyatlı ol, burada gəlib gedirsən, gözümün qabağındasan, biraz ağıllı ol, yaxşı. Başa düşdüm. Əla. Çoxdandır, səni kimsə çıxmadı. Yaxşı ol. Nə dedin bəyə, hə? Hə? Yox, kimsən, hə? Ay, daşı. Hə? Mənə bana. Hazır. Nədir, hə, sən? Əkbər. Ardın nədir, hə? Əkbər. Əkbər. Əkbər, sən nəsən, bilmirəm, hə? Sən mənim ikinə Əkbər güzəlir. Yaxşı, başa düşdüm, nə başa düşdüm? Sən deyəsən, mənim dəlik ağzımı görməm sən, hə? Dəlik, başa düşdüm, Ayo, başım, ben bizim adını bak. Ayo, bana bak, merhaba. Hayır, kardeşim, hayır, hadi bana. Bunu senin bir kulağından sokul. Başım, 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 merhaba, işte beni. İşte beni. Kardeşim, bana bak. Ben öyle bile söz geçtim. Ben de üçüncü. Ay, arasınlar mısın? Bak, başım, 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 başım. Bildim, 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 bildim. Bildim. Yaxşı, yaxşı. Hazır mıyım? Hazır mıyım? Hazır mıyım? Hazır mıyım ne de? Hazır mıyım sen neyse sözü de. İşte, derim ki. Hadi. Bildim de, başım, başım. Bunu sen de. Başa düşdüm də, başa düşdüm. Başa düşdüm. Başa düşdüm mənə. Başa düşdüm, başa düşdüm. Bu sən götürmüsən, şəhə? Hə, deyəsən, hə. Xəyallarını tapsın sənə. Bu ekskluzivdir. Ekskluzivdir, hə? Olar mı arda gəlməkdən oynayayım belə? Çox ləzzət edir mənə. Allah aşkına. Başa düşdüm, başa düşdüm. Mənim bir dənə qaşəm metodum var. Mən həmişə onu eləyəm. Aha, danış. Amma sənin üstündə yoxdur, hə? Danış. Saçdaşsın, hə? Ana, Allah qaba belə saçdaşsın. Yaxşı, başa düşdüm, başa düşdüm, dəlisən. Başa düşdüm, başa düşdüm, başa düşdüm. Çavuş göstərməyə ehtiyac yoxdur, başa düşdüm, dəlisən. Çavuş göstərməyə ehtiyac yoxdur. Heç nə, heç nə, başa düşdüm. Dəliyə? Aha. Sən ağıllı ol. İşte. Yaxşı, başa düşdüm. Hə? Beynimdən oynama. Bildim, də başa düşdüm, başa düşdüm. Nə oldu? Dəldik. Dincəldin? Dəldim. Özünə gəldin? Hə, özümə gəldim. Get. Bir tərəfə, bir tərəfə. Bir tərəfə.
Nəzət elədi ya? Nəzə qorxdu. Adordum qabın atsın, sağ olun. Ha, mən tapmıram, bunlar məni gəlir tapır. Harada belə var, gəlir məni tapır da. Azardır, belə işlərsin yaxşıdır. Gedək. Gedək, ha, gedək. Onlar da dağılıyordu. Yine her gün hareket elətdirirdin, ha? Ha, ama özüm nasıl olmadan her gün eləyirdim. Aferin sənə, kızım. Çok sevindim Mələk. Ama seni mütləq həkimə göstermek lazımdır. Yani sənə davamlı müayinə lazımdır, fizioterapiya lazımdır. Her öz başına bu nəticə alınırsa, gör nəzarət olsa necə olar da. Gördün xala necə tərpədir? Hə. Nə deyim, Tural? Çox yaxşıdır. Mən dedim ki, mən gəlib getmirəm. Yəqin Mələk də heç nə eləmirdi. Amma yox, ay oldu kızım. Qoçaq. Tural. Amma bundan sonra Mələk tez-tez xəstəxanaya gəlib getməlidir. Mütləq həkim nəzarətində olsun, yəni üstünə düşməliyik. Problem deyil, gətirərik. Çünki aparata qoşmalıyıq, damar sıxlığı açılmalıdır. Yəni bir nəticəsi olacaq da, ha? Əlbəttə olacaq. Flap ayağı da bir yer yedirlər. Öz başına bu nəticəyə gəlibsə, mütləq irəliləyiş olacaq. Görürsən də kızım, mən deyəndə inanmırdım. Bax, bu da nəticəsi. Sabahdan xəstəxanaya gələrsən. Yaxşı. Mən əgər baxıcıya bir-iki hərəkət göstərsəm, elətdirə bilərsən, hə? Yəni, elətdirmirəm, elətdirəm. Hə, laf yaxşı. Laf yaxşı, onda deyəri elətdirər. Mənim ağıllı kızım, güzəl kızım. İndi nəyəcəksən, Sevil? Heç bilmirəm. Yəni, mən heç təsəvvür belə eləməz. Demək ki, belə bir şey ola bilər. Amma oldu da, bax. Məncə hikmətə demək lazımdır. Necə deyim? Gizlətmək fikrim var. Yəni, indi deyirsən ki, deməyəsən. Mən demədim ki, deməyəcəm. Deyirəm, bilmirəm indi necə deyim. Yəni, mən hələ özüm dərk eləməmişəm. Amma demək lazımdır da, o da işini bilsin. Necə yəni? Yəni ki, bu onun haqqıdır da, bilməlidir də. Bu da şey gizlətmək olmaz ki. Ay, Rəfiqə xala, deyəcəm də, demirəm ki, deməyəcəm. Sadəcə mənə çox çətindir də bu dəqiqə. Əlbəttə ki, çətindir də, elə mənə də çətindir, hikmətə də çətindir. Yazıq uşaq, necə uşaq istəyirdi. Həmişə deyirdi ki, uşağım olanda belə eləyəcəm, elə eləyəcəm. Uşaq həsrəti ilə neçə ildi yanırdı. Yazıq uşağım, biləndə məhv olacaq. Necə buna razı olacaq? Yəqin ki, razı olsa da, elə-belə də məcbur. Heç nə məcbur deyil. Deyirsən də, Sevil. Bilirsən necə uşaq istəyirdi, Hikmət. Ha.
Yaşar, ne tez geldin. İşten tez çıktım, sonra da kayıtmadım da. Niye tez çıktın ki? Gidesi bir yer var idi, oraya gitmeliydim. Hara gideceydin? Eşeğecek. Köylünün yanına gitmiştin. Ne? Hı. Gitmiştin Hanşi'yle sen, geri gitme. Hı? Allah hamdolsun, bilmirəm ne deyim de sana. Neye gülürsən? Çok gülməlidir. Bəli, gülməlidir. Yaşar, o gülüb eləyib mənə yola vermə, yaxşı? De görüm, hara gitmiştin? Niye o kız için belə narahatsan da? Oraya gitmemiştim, özümden söz çıxarma. Yaxşı, başa düştüm de, hara gitmiştin? Niye beləsən? Oğlumuz elden gedirik. Uçurumdadır, başa düşürsən sən mənim. Hansı oğlumuz? Tural. Ne olub ki Turala? Gedib kıza ayrıca ev çıxarıb, aparıb da ora. İndi də girib onun yanına çıxmaq bilmir ki, bilmir də. Ev tutub? Ha. Mələyə? Bəli. İndi burada qalacaqsın qızım. Ha, hələ ki burdan. Laf yaxşı. Mama gel bilir. Mama yox, amma papa bilir də. Papa bilirsə də, yəqin mama da bilər. Hədə, heç nə. Nəsə, mən durum gedim. Siz də sabahdan xəstəxanaya gəlirsiniz, yaxşı? Yaxşı, gedə sənə düşürdüm. Çox sağ olmaz xala. Gəldin, əziyyət verdi sənə. Əziyyət, qızım, çox sevindim. Çox sevindim, həqiqətən. Bir dənə sən maşında gözlə xala, bir dənə mən mələyə danışım gəlirəm. Mən bir baxıcı ilə da danışım, ona hərəkətləri göstərim. Yaxşı? Yaxşı. Yaxşı. Mən Mələk, istədiyin nəsə var, mən alım gətirim tez. Yox, Tural. Düzü, mən Yaşar əmiyə görə çox narahat qaldım. Yəni, niyə elə reaksiya verdi ki? Necə reaksiya verdi? Yəni, elə bir dünyanın ən pis şeyi olmuş kimi. Onun sözünü saymamışam deyə mənə biraz əsəbidir. Yox, Tural, yəni, onunki əsəbdən daha çox elə bir narahatçılıq idi. Elə bir narahat idi nəyəsə görə. Onsuz da mənə tələm-tələsi evdən çıxardanda da belə idi. İndi gəlib burada mənə görəndə də belə idi. Yəni, mən başa düşə bilmirəm. Nəsə olub? Nəsə olub, Tural? Bilir Yaşar əmi məsələni. Bilir, hə, Tural? Demisən? Niyə ye? Nə bilim, yəni bir an belə ağzımdan çıxdı, dedim. Amma narahat olma da, yəni mən ona da başa saldım ki, yəni bildiyin kimi deyil, narahatçılığa əsas yoxdur. İndi o narahat olur, özü bilər, mən neyim indi? Deməzdi, nə gərək, yəni çox pis vəziyyətdə qaldım. Yox, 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 narahat olma. Narahat olma, o zamandan özü də başa düşəcək ki, yəni mən düz deyirəm. Elə deyil də. Başa düşmürəm, bu uşaq niyə belə eləyir? Həbsdən çıxan kimi qaça-qaça gedib qızın yanına. Nədir bu niyyəti, başa düşmürəm? Ay, heç nə. Valla heç nə. Heç bir niyyəti zadı yoxdur. Necə yəni yoxdur? Dəqiq yoxdur? Dəqiq deyirəm, anlas. Sadəcə olaraq narahatdır da. Özündən asılı olmayaraq narahatdır. Belə də baxın, düz deyir. Deyirsiniz, o qızla maraqlanmadınız. Ona qulaq asmadıq, götürdük, apardıq.
Sonra da qulluğunda durmadıq da, diqqət göstərmədi. Abaşva dönüm, biz qızı küçəyə atmadıq ki. Ailəsinin yanındaydı da. Ay, sağ ol. Deyir, yaxşı baxmayıblar da. Yaşar, otural yalan danışır. Bəhanə axtarır, öz istədiklərini eləmək üçün. Mən bilirəm də. Almaz, bayaq da dedim sənə. Deyirəm ki, onun heç bir niyyəti yoxdur. Amma Sabirdən söz deyim. Nə qədər ki, onlar yan-yanadır. Çətin Turalla Dilara barışa. Güya Dilara Turalla barışmaq istəyirdi. Ona baxı. Acəh deyiləsə Tural niyə barışmır ki? Amma yox. Eşdənən Turalın beycinədir. Bütün fikri zikri mələyin yandadır. Ona görə bu günləri siz gedən kim o da çıxdı getdi, hə? O vaxtdan gedən də, görürsən, hələ də gəlməyib evə. Vallahi bunun axırı yaxşı olmayacaq. Bax, deyirəm, almaz. Niyə Yaşar? Yenə qız normal vəziyyətdə olsaydı, bir şey fikirləşərdik. Amma görsən ki, qız nə vəziyyətdədir? Doğrudan, iyi də. Qız əlini tərpədibdir. Necə yəni əlini tərpədib? Tərpədibdir. Mələk? Yəni, demək istəyirsən ki, sağalır? Ay, bala, əlini tərpədirsə, deməli, yavaş-yavaş sağalır da. Ay, şükür Allah. Heç olmasa biz də biraz vicdan əzabından qurtarardıq da. Of! Sonra da fikirləşərdik ki, onu arası göndərək. Həlmaz, hə? Nəsə eləmək lazımdır? Məncə də. Elə deyil də. Nə elə deyil? Yəni, dediyin kimi asan deyil də, Tural. Elə biləcəklər, mən bu vəziyyətdən istifadə edirəm. Ya da necəsə səni, nəsə də bilmirəm. Elə, narahat olma da, onlar ancaq bu söhbətdə məni qınlayırlar. Başa düşdün, yəni sənin işləri yoxdur. Belə də ki, mən heç kimi haqq vermirəm, kimsə mənə qınasın, özləri bilər. Məndə də günah var da. Çıxıb getməliydim. Başa düşdüm də, mən başa düşürəm. Bu məsələ sənə çox narahat edir, amma mən sənə söz verirəm. Sən ayağa duran kimi, mən səni yola salacam. Başa düşdün? Mən bu dəqiqə istəyim ancaq odur ki, sən ayaq üstə sağlam dayanasın. Başa düşdün? Ondan sonra sənə söz verirəm ki, özüm uzaqlaşacam sənin həyatından. Bilirəm. Və salam da. Onu da qutardı da bu söhbətdə. Özü də günahlandırma. Ümumiyyətlə, bütün fikri və enerji və ancaq sağlamlığın üçün sərf elə ki, tez ayağa durasın. Yaxşı? Yaxşı. Nəysə, mən gedim, gedim xalana aparım, sabah da gəlib sənə xəstəxanaya aparacaq. Yaxşı, çox sağ ol. Hələlik. Hələlik. Vaxtı vaxtında içməlisən, hə, bu dərmanları? Hə, yoxsa yenidən qayıda bilər zibil, həmmi agresiv ola bilərəm. Maraqlıdır. Dəlliyi kontrol eləmək doğrudan maraqlıdır, hə? İnandırım ki, sənə heç də maraqlı deyil. Hə? Amma belə baxanda dəli olmaq daha yaxşıdır. Nə eləyirsən, elə deyirlər dəlidir. Hə, vallı. Əsəb zəngindirəm, Allah. Neysə, elə maraqlı. Könü niyə sevər qaytardı sənə? Qorxdu. Sən keçən dəfə üstümə evdə cumanda qorxdu qaytardı. Üstümə cumanda? Yadından çıxıb. Qadındır da, qorxdu dedi.
Sabah bu gelip beni öldürecek. Ona göre verdi hisseleri. Başa düştüm. Ama bu formal karakter taşıyır ha. Yani sen buna göre yüreğini sıkma. Boş şeylerdi. Yok yok. Tahir. Biz könlünle evleneceğiz. Doğrudan. Ne yakışı? Ne bileyim. Evliliği teklif eledim ona, o da razı oldu. Lap yakışı. Yani hisler karşılıklıydı. Ne bileyim, kişiler her vaxt sevebilmirler de. Çok redk olur, gerek onda qadrin bilesin. Düzdür. Bir şey de bil ki, yani her seven adam kavuşmur da. Ona göre gerek dikkatli olasan. Bilirim. Ayda, Tahir, bağışlayıp pis mənada demedim. Yani pis başa düşmə. Narahat olma. Ben o söhbəti çoxla bağlamışam. Yaddan çıxarmışam gedib. Yaxşı. Üzürü say yenə. Yaxşısan sən? Yaxşıyam, yaxşıyam. Tural. Hala, ben bilirim seninle danışasan ama ihtiyac yok da. Xahiş edim. Sonuçta mama beni evde gözleyir, bu söhbətleri eləyəcəyim benden. Yox, Tural, ben hiç ne demirəm, hiç neyde karışmıram. Benim bir istediğim var ki, kız tezliyinə sağalıp ayağa kalksın. Ümit var ha? Hı? İnşallah, inşallah. Ben de elimden ne gelirse onu eləyəcəyim, narahat olmayın. Ha, Gerak. Tural, salam, necəsən? Görüşə bilərik, Burad. Nasıl olur? Görüşək də mümkündürsə. Təzili dedi. Nə bilim, gör imkan varsa elə yarım saat. Yaxşı, yer vaxt tez mənə gəlmərəm. Xala, sən üzürü saysan, taksiyle geçsem problem olmaz? Heç bir problem yoxdur, narahat olma, get işindən qalmasın. Çağırım da taksi. Özüm çağıracağım, sən get, sən narahat olma mənə görə, yaxşı? Yaxşı, da üzürü say, tamam. Narahat olma dedim sənə. Hansı Sevil? Alo, Dilara, ne inirsən? Hiç ne işte? Eve gelebilirsin. Niye? Nasıl olur? Hikmet yanında. Ha. Ona bildirmede ben çağırırım. Nasıl bir şey uydur, gel gelebilirsin sen. Yaxşı. Çok sağ ol, gözlüyorum. Hı-hı. Her şey yaxşı da. Gel danışarıq. Yaxşı. Ne olub, ne deyir? Mən evə gedirəm. Niye? Mama grip olub, gedim biraz dərmazat verim, banka koyum. Sən banka vura bilirsən? Sabahın xeyir. Yaxşı, gözlə, mən də gəlirəm. Yox, sən niyə gəlirsən ki? Ayrı bir soyuqlamadır da gedim özüm baxacağım, həll eləyəcəm. Rahat olmasın. Dəqiq? Hı. Yaxşı, onda nəsə olsa xəbər edəm onu. Yaxşı. Duvarı yazmışam, geri nə qalıbsa onlar da gəlir eləyəcəm. Getirəm, sağ ol. Sevil, neyini yapıp geçeceğim mətbəxə? Akşama nesə pişirək də?
Sevil. Kızım ne olur, benim sözlerim senin hatırına değmesin de. Benim senden hiçbir gerezim yoktu. Ama biraz benim başa düştü. Ben seni başa düşürüm. Ben de bir ana kimi istəyirəm ki, uşaqlarım boşbəxt olsun. Həyatları tam olsun, bütöv olsun. Rəfqə xal dedim, axı mən səni başa düşürəm. Heç mən də istəmirəm kimsə mənə görə bədbəxt olsun. Afərin, sən çox ağıllı qızsan. Başa düşürsən məni. İndi düz deyə, hər şeyin çarəsi var. Amma nə bilim. Yorma özü Rəfqə xala. Heç nəyə görə də məcbur hiss eləmə. Mən sənə dedim, axı, mən səni çox yaxşı başa düşmüşəm. Laf yaxşı. Dilara'ya dedim, gəlsin. Mən bir qərar vermişəm. Nə qərar? Kodilara gelsin diyeceğim. Salam Şönül, necəsən? Yaxşı, sağ ol. Nəyə gəlmirsən? Uşağı görməyə. İndi sən hər dəfə belə beynini əsəcək, xəbərsiz gələcəksən? Uşağı görmək istəyirəm də, olmaz. Olar, ey olar, amma heç olmasa bir xəbər eləyərdin də. Bildim də, bildim. Nədir, indi içəri qoymayacaqsan, girəyim. Dünən gətirmişdim də uşağı, görmədin. Dünən başım qarışıq idi, vaxt keçirdə bilmədim. Yaxşı, gəl. Bu nədir? Elə davranırsan, elə bil nəsə olub. Uşağı görməyə gəlmişəm də, atası da öyle. Bildim Yaşar, bildim. Uşağı görməyə gəlmişsən. Otaqdadır, get gör. Gedirəm. Gitməmsinizsə, özümü çatdırdım axır ki. Hə, elindir, çıxmaq istəyirdim. Hə, laf yaxşı. Nə oldu? Analizlərin cavabı çıxdı, hə? Çıxdı. Necədir düşündüyümüz kimi, hə? Təəssüf ki. Öz nə dediniz? Dedim, soğumaz xanım. Dedim. Çatışdım. Sevil, nə olur? Gəl, Dirərə, gəl, otur. Ay, Sevil, nə olur? Dönəndə ürəyim partladı. Biz bugün uşağa görə analiz verməyə getdik. Sən açdın söhbəti? Yox. Yaxşı ki, də açdım. Mən də ən azına ümid eləmədim. Nəsə olub, nəsə problem var? Uşaq olmayacaqdı. Yəni,
olsa da risklidir də, özü ölə bilər. Nəsə müalicəsi yoxdur, heç nə eləmək olmaz? Yox, yoxdur. Olsun da, bəlkə beləsi daha məsləhətlidir, hə? Yəni, hər şərdə bir xeyir var, deyiblər. Xəy, qızı da burada nə xeyirli nə ola bilər ki? Mama, hər halda dünyanın axırı deyil də. Mən bir qərar verdim. Nə qərar? Mən boşanmağa ərsə verəcəm. Sevdə xanım, qapı döyülür, baxa bilərsiniz zəhmət olmasa. Mələk. Salam, olmaz xala. Salam, Mələk. Necəsən, qızım? Yaxşı olmağa çalışıram. Mən səndən biraz danışmalıyam. Nə barədə? Nə olub, testləşi çağırdın mən, nəsə olur? Vacib məsələdir, özü də çox vacibdir ona görə. Nəsə öyrənə bildin? Öyrəndim. Hə, nə öyrəndin? Düzdür, tam məlumatlar yoxdur məndə, ancaq vacib bir-iki məsələni öyrənmiş. Hı-hı. Düz şübhələnmişsən, yəni normal adam deyil. Aha, sonra? Düzdür, tam məlumatlar indi yoxdur, o da olacaq. Ancaq indi öyrəndiyim deyən məsələ var ki, daha doğrusu, iki dənə məsələ var. Birincisi odur ki, adam 6 il həbsdə olub. Aha, ikinci. Nə? Adı Azər deyil, Nizamid. Nə?